Salam Əli, sənin müştərilərin olur, 3 otaqlı həyət evi axtarırlar. Onlara özəl geniş bir həyət evimiz çıxıb satışa. Evimizin sənədləri paket kupçadır, dövlət ipotekasına yararlıdır, 3 otaqlı, 8 daş kürsülüdür, zirzəmisinə kimi var. Mərkəzi kanalizasiya sistemi qoşulubdur. Geniş bir otaqları var. Evə girəndə sol tərəfdə geniş bir mətbəx var. Burada isə bir yataq otağı. Geniş bir yataq otağı var. Keçirik sanitar qovşağına. Geniş bir sanitar qovşağı var. Əlavə 500 litrə kimi çən qoyulubdur. Burası isə ikinci bir yataq otağı. Çox keyfiyyətli tikilibdir. Binövrə kəməri var. Otaqlar arası kəmərinə kimi atılıbdır. Burası geniş bir qonaq otağı. Pəncərələr şəbəkə pəncərədir. Gördüyünüz kimi qonaq otağından mətbəxin pəncərəsi həyətə baxır. O birisi otaqlar isə məhəlləyə baxır. Evin qiyməti 66 min manatdır. Real alıcıların endirimi olacaq. Sağ olun, salamat qalın.